Hepatit virüsünden eziyet çeken daha bir tamaşaçı bize müracaat edip. Şükran Məmmədovun 44 yaşı var. İki övlad atası da hepatit B xəstəliyini yoxub. İddiasına görə diş həkimindən düşübdü. Özdə həmin o diş həkimləri aşırı antisanitariyadır, təmizlik yoxdur. Gözümlə gördüm spirtlə elə bir ağzı kəlbətini çıxartdı başqa bir xəstəyə. Sonra da saldı o birisi xəstəyənin ağzına. Daha nə distillədi, nə qaynatdı. Mən dəqiq bilirəm ki, diş həkimindən keçirdi. Valideynin məhrum olmağın əzabını, çətinliyini bu hissi yaşayan bilər. Anasız böyüyən Şükran bəy uşaqlarının atasız böyüməməsi üçün xeyirxah insanlardan imdad diləyir. Şükran bəyin 15 yaşlı övladının ən böyük arzusu hərbiçi olmaqdır. İndi oxumaq belə gözlərinə görünmür. Hazırlaşırsan mı? Yox. Övladlarının tək istəyi atalarını sağlam görməkdir. Onları doğma insanın yoxluğu ehtimalı qorxuya salır. Qapıdan girəncəmi amma uşaqlar ata, ata, heç nə axtarmırlar, ataq da alırlar. Ərinin sağlamlığı üçün canını belə əsirgəməyən həyat yoldaşı. O, hər şeyə hazırdır. Özüm deyilə, ciyərimində yarısını verməyə hazıram, imkanım yoxdur. Gözlərimin yaşı da qurudu, iç ayda ağlamaqdan. Nə qədər ağlamaq olar, hələ sağ ümidimiz var. Bilirəm ki, düzəlsəm. Evimizin sənədi də yoxdur ki, sataq vacil etdirə. Evimizdə sənədsizdir, yoxsa bir gün qalmaram o evdə. İstəmirəm onsa evzadə, hər şey gözümə düşünən kimi görünür. Öz evimə isinmirəm. İsinmir əlim evimə. Hepatit B xəstəliyinə yoluxan Şükran bəy əməliyyat olunarsa sağalacaq. Lakin qaraciyərin köçürülməsi üçün külli miqdarda pula ehtiyacı var. Ailənin isə imkanı yoxdur. Evlərini də satsalar, lazım olan məbləği toplaya bilməyəcəklər. Yetimliklə böyüyən Şükran bəy övladlarını boya başa çatdırmaq, onların təhsil almaq arzusunu reallaşdırmaq üçün yardımsevər insanların köməyinə ehtiyac duyur. Kömək istəyirəm, yalvarıram. Yalvarıram, diz çökürəm, nə olar? Deyirdim, heç vaxt efirdə çıxıb yalvarmaram ki, məsə insan möhtaş qalan düşmənə bilə yalvararmış. İnanırsınız, düşmənlə deyir. İnansam ki, düşmən köməyə gəlir, düşmənə də yalvararam. Təşkür Şükran yaşasın. Uşaqlıqda da çox əyadəyə qəşək keçməyəcəm. Analığı da bu, aradan yetim qaldı. Ürəkləri parçalayan daha bir insan taliyi. Xəstəlik qarşısında aciz qalan bir ailə. Onların ümidi yalnız sizədir.